Necə eləyir biz, nə formada çatdıraq ki, bu Ali Baş Komandana ki, bu məlumat çatsın da. Biz neyiniyək, bunun yolu nədir ki, Ekoloji Naziri Muxtar Babayevin təzyiqlərinə məruz qalmışıq. Neyiniyək biz, nə qayraq? Səbirəliyim, aidiyyatı. Aidiyyatı, Nazirlər Kabineti olmuşam, Fuad Ələsgərovun qəbulunda olmuşam, Zeynal Nağdəliyev tapışırıq verib. Yəni bunların heç birinlə, yəni bu əgər dövlətin başçısı bunu deyirsə, buna əməl olunmursa biz neyinəməliyik, nə qayırmalıyıq ki, nə qayırıq? Səbirəliyim, biz çatdıraq. Səbir, səbir, nə qədər insan səbir, təsəbbür edirsən, səbir, səbir. Biz indi rəhbərliyə çatdıraq, indi sözü. Sən rəhbər etdin, kimsə bizi qəbul eləsin. Yəni, niyə görə bu dövlətin başçısına, niyə dövlətə, dövlətçiliyə niyə xəyanət gətirirlər? Siz onlar konkret şikayətinizi danışa bilərsiniz. Özünüzü təqdim edin, bilirsiniz, sonra şikayətinizi buyurun. Gülməmmədovun oğlu şöhrət olur. Fərdi sahibkar. Yəni Muxtar Babayevin təzyiqlərinə məruz qalmışıq. Bundan qabaq, bir neçə il bundan qabaq həmin yerə Kəmaləddin Heydarov göstərmişdi. O yeri əlimizdən almaq istəyirdi. Ondan sonra o məsələ yoluna qoyuldu. Təkrar 48.500 manat orada vergi cərməsi yazıldı. O cərmə də ödənildi. İndi də təkrar bunlar gəlib gözün tiki vəlçəkminə. Biz neyini? Cənab Prezident Şuşada deyir ki, mənə ailəm çatdırsın, nəvələrim çatdırsın. Biz hansı kanala müraciət elə, ay cənab Prezident ki, sizə çatdırsınlar. Biz dövlət məmuruna, təzyiqlərə məruz qalmışıq. Neyiniyək? Biz nə qayıraq? Bizə çıxış yolu desinlər, biz onu eləyək də. Bütün ekologiyanı məhv edirdi. 18.000 gül çiçək, ağaç kəsən adama qarşı belə şey eləyərlər. Məsələ budur. Mən müraciət eləmişəm mətbuat vasitəsilə ki, cənab prezident, sizə ant verirəm Qurana, sizə ant verirəm Ulu Öndər Heydərovun ruhuna bu məsələ araşdırsın. Baş prokuroruq, hara baxır, bax, hara baxır, baş prokuroruq, hara baxır. Araşdırsın da, mənim əgər günahım varsa, mənim götürsün, bassınlar içəri. Bəs budur bunların qoyduğu vətəndaşlara, sahibkarlara, budur. Siz kimlərin qəbulunda olmuşsunuz? Mən olmuşam Fuad Ələsgərovun qəbulunda. Həmin adamlar rüşvətlə bağlı faktlar var, əlimdə sübutlarım var. Mən Ekologiya Nazirliyin məndən rüşvət alıb, əldə sübut var. Onlara cinayət işi başlanılıb, o cinayət işi bilinmir ki, hara gedibdir. Təkrarən götürün, mənə cinayət işi başlayıblar. Bunlar belə susturur. Ölkə başçısının xəbəri yoxdur, qoy bilsin. Qoy bilsin ölkənin başçısı. Ay qardaş, 44 günə Qarabağ torpağını aldı. Belə şey olmaz axı. Hamısı bir-birinə bağlıdırlar. Deməli, əks informasiya verir. Araşdırsınlar, bəlkə mənim əgər suçum varsa, məni tutub salsınlar içəri də. Nə qədər müddətdir ki, bu problem yaşayır? Bu problem haradasa 3 ildir Muxtar Babayev gələndən bəri ki, bu problem yaşayır. 48.000 manat, mən onu xərç var, sezonun işləyən yerdir, mən ona o pulu ödəmişəm. And olsun o bir Allaha, çətinliklə, nə vəzək. İndi də gəlib tikib də əl çəkmir, və başa düşünən. Cəhənnəm əgər gözün tikmisənsə, əlimlə almaq istəyirsən, qoyduğum pulu ver, verək sağa da, çıxaq gedək. Bütün ekologiyanı məhv elədim, belə şey olmaz axı. Yaxşı, bu durmuş say generallar, sizə böyük hörmət, simpatiya. Bir nəfər qəbul eləsin, əgər mənim günahım varsa, mən bu yaylığı bağlayacam başıma. Bax, bu yaylığı ona görə gətirmişəm. Bizim özümüzün öz bir mentalitetimiz var. Əgər mənim dövlət tərəfindən araşdırılsın, əgər mənim günahım varsa, mən bu yaylığı bağlayacam başıma. Abi, mən 100 milyonlara Azərbaycan xalqının qarşısında deyirəm. Mənə problem, təsəvvür elə ki, 3 ildir bu. 3 ildir də bu problemi yaşayır. Gəl, sən gəl, çağırıq, qoy, çağırıq. Gəl, qoy, çağırıq. Gəl, bəl, gəl, bəl. Deməli, bu vaxt ərazisində 2015-ci ildə ekoloji ilə müqavirəni bağlamışlar. Şam və bələdiyyədən 2 nəfərdə fərdi vətəndaşdan yer almışam. Orada böyük bir istirahat mərkəzi tikmişəm. Ondan sonra o yerə, yəni ki, o yerə Kəmaləddin Heydarovda müdaxilələr, maniyələr, sonra o prosesdən sonra çəkilib. 48.500 ora cərmə yazıblar. O cərməni də mən ödəmişəm, 48.500. Ondan sonra Muxtar Babayev gələndən sonra maniyələr, müdaxilələr. Mən Fuad Ələsgərovun qəbulunda olmuşam, onlara cinayət işi başlayıbdır. O qanunsuz alınan, həmin sənət cibimdədir. Mən elə belə havadan danışmıram, sənət əsr. Fuad müəllim baş prokurorun müavinə tapşırıq verdi ki,
Dərhal bu adamlar dedi bu yani ne bu absurd bir məsələdir ki bunlar götürüb bu qədər pul yığıblar. Onlara cinayət işi başlandı. Üstdən 9 ay keçməyər baxmayaraq mənə torpaq zəbti ilə bağlı iddia qaldırıblar ki mən 2015-ci ildə mən ekologiya ilə müqavilə ilə bağlayıb mən orada o tikilləri eləmişəm. Sual olunur ki siz hara baxırdınız ki bu cinayət işi başlayırsınız. Başa düşdünüz? Sizi, yəni tələbləri nədir? Yəni sizə qarşı tələblər... Tələblər konkreti odur ki, qardaş, tələb odur ki, oradan çıxartmaqda. Yəni çıxartmaq məqsəd də budur, əgər bunu çıxardırsa, mən bu qoyduğum pulu versin, mən çıxım dedim. Siz nə qədər xərc qoymuşsunuz? Mən haradasa 800 minə qədər ora pul qoymuşam. Yəni o orqan yoxdur, heç şikayət eləməyəm. Təsəvvür elə ki, şikayətin sayı hesabı yoxdur. Məktublar şöbəsi o imkan vermir cənab prezidentə çatsın. Ondan sonra mətbuat xidməti vermir də Muxtar Babayev baş prokurorluqda da orada təzyiq edir. Yəni ki baş prokurorluğun əli ilə də bu məsələ. Təsəvvür elə ki cinayət işi qaldırılıbdı. O cinayət işi qaldırılıb şey bilinmir ki hara gedibdi. Fədalət yoxun tapşırıq əsasında. İndi bəs bura gəlməkdə məqsəd. Bura gəlməkdə cənab prezident deyir ki mənə nəvələrim baxdır, oturmuşdu Şuşada deyir ki mənə çatdırsınlar, sahib gələr, yazsın e-mailimə, yazsın, yazırıq. Bunu mətbuat xidməti, Azərbaycan Respublikası mətbuat xidməti və məktublar şöbəsi çatdırmır. Ölkə başçısı. Biz məcburuq ki, biz hansı kanala müraciət edək ki, qoy çatdırsınlar ki, bilsin. Çağırsın, əgər mənim suçum var, günahım varsa, mən hazıram.